Salam, hər vaxt xeyir olsun. Xırdalan şəhərində Uğur Marketə yaxın belə bir üç otaqlı həyət ev satılır. Hazırda evin həyətindəyik. Həyət daşla döşənib. Yəni həyətə ağac əkilib, su krantı qoyulub. Yəni bu trapıdır. Kombi aparatının qoyması yeri var. Yəni maşın həyətə girir, darvazası var. Biz daxil oluruq evin içərisinə. Bura mətbəxidir. Pəncərə dəmir barmaqlarla bağlanır. Bura sanitar qovşağıdır. Bura uşaq otağıdır. Ev iki daşdan tikilib, sənət bəlgəyə götürmək hazırdır. Bura yataq otağıdır. Burada qonaq otağıdır. Üç otaqdan ibarətdir. Döşəməsi taxtadır, kombi yerlər qoymaq üçün yeri var. Qiyməti 75 min manatdır. Endirim olacaq. Diqqətinizə çox sağ olun. Kanala abunə olmayı unutmayın.